Diqqət elə gör, nə gəlir yanacağın içindən? Qapqara. Bunlar heç sənlərin içini təmizləmirlər, qardaş. Nələr eləyirsə bu yanacaq doldurma məntəqələrində bu yanacaqlara, mən də başa düşmürəm. Yaxşı, bağlayın. Bağlayın. Yəni, yanacağa baxın, gör nə günlərdir. O belə yanacaqla maşın işləyər. Qabdan tökürəm 20 litri, gedir 250 km. Buradan tökürəm 20 litri, gedir 150 km. Keyfiyyətini deyə bilmərəm. O barədə məlumatım yoxdur. Yəni indiyə qədər rast gəlməmişəm. Yəni yanacaq vururam, kilometraja baxıram, yəni çox vaxtı demək olar ki, düz gəlir. Dizel maşını sürürəm deyə, yəni elə bir şey hiss eləməmişəm. Yəni bir keyfiyyətsiz ola bilər benzində eşitmişəm. Müəyyən zapravkalar var. Hər 10 litrə 250 qram kəsir. Demək olar ki, bir zapravkada keyfiyyət görürəm. Ki, oradan da zapravka eləyirəm. Arizə götürək, başqa bir şlanqdan da o davlenini vuraq, oradan da vuraq. Baxacaq ki, həqiqətən də o pistoletdən 70% köpük gəlir. Demək olar ki, hər 20.000-dən 15.000-dən bir şamları dəyişmək məcburiyyətindəyik. Çünki maşın düzgün işləmir. Baxırsan ki, şamlar xarab olur. Bu da nədən əmələ gəlir? Təbii ki, yanacağın keyfiyyətsizliyindən. Biz məsələn getdik bazaya, yəni bütün ölkə üzrə, xüsusilə də 92 yanacaq bir bazadan verilirdi. Yəni bir neçə baza var, amma yəni Lukoilu da, Aspetrolu da, Sokarı da hamısı həmin yerdən götürür. Yəni heç biri kənardan 92 gətirmir. Amma necə olur ki, eyni mənbədən gələn yanacaq gedirsən, birinin YDM-ində 92 göstərir, birində 93 göstərir, birində 91. Yəni oynayır bu ədədlər. Buna da təsir edən səbəblər var. Çənlərin məsələn çirkli saxlanmasıdır. Sahibkar ora yəni qazanc məqsədi ilə əlavə nələrsə qata bilər. Bəziləri 92-ni 95-i qarışdırıb, məsələn 95 adi adamlara satmağa çalışırlar. Məqsəd bu idi. Yəni bu gün yenə də həmin nəticə var. Aktanlar fərqlidir. Bəli, qışdır deyə 92-92-dən aşağı deyil, normaldır. Amma biz indi eyni yerdə təxminən aprel-may aylarında başlayacağıq eyni yoxlamalar eləməyə və görəcəksiniz ki, orada 91 çıxacaq, 90 çıxacaq və s. Yəni oynayır bu rəqəmlər. Bizə də maraqlı olan ki, bu aktanlar niyə oynayır? Əgər bir mənbədən gəlirsə, yəni bunun üzərinə getməyə çalışırıq. 95 satır, 95-in qiymətin məlumdur bu gün. 92-ni ora qatır. Çənin içərisində bunu qarışdırır. Mən 95 alıram, amma nəticədə, yəni o həmin o belə deyək də qarışımdan 92-dən ona qalan payını götürür özünə. Bax bu şəkildə dedilər. Müəyyən məsələn, nə deyirlər, kerosin, müəyyən maddələr adı çəkirlər ki, güya bunu qatıb əlavə oradan, yəni pul qazanmağa çalışır sahibkar. Bəziləri yüksək səviyyədə bunu edirlər də, yəni artıq rəhbərlik səviyyəsində edirlər bunu. Sən deyirsən ki, dolu çən vur məsələn də və 50 litri içəndə görsən 54 getdi. Deməli bunlar artıq o avadanlığın özündə nəsə eləyiblər ki, hər məsələn deyək ki, dolu çəndən və yaxud hər 10 litrdən hansısa olaraq nə qədərsə qalsın. Amma yenə də burada gəlir qost standartın bizdə standartlaşdırma metrologiya patent üzrə dövlət komitəsinin menzurkaları deyilən bir qabları var. İstənilən sürücü onu tələb eləsin. Yəni şübhən varsa o 10 litrlik və plomblaşmış qabdır. Çağır deyən qardaş, bura 10 litr yanacağı vur, mən görüm 10 litr 10 litr oldu mu? Orada 225 qram belə deyə də plus minus nəzərdə tutulub, o heç. Amma yenə deyirəm, kəsməmək məsələsi üçün ən yaxşısı odur ki, biz çənlərimizi dolu saxlayaq. Çünki mən məsələn belə deyirəm, sürücü mütləq avtomobildən düşsün. Sürücü əksər vaxtda maşını verir qabağa, heç monitora da baxmır. Operatordakı insandır da, yəni ola bilər ki, düşünür ki, əlavə pul qazanıram. Məsələn, 20 litr vurmur, 15 litr vurur, deyir, yaxşı yol. Düşməlidir, mütləq baxmalıdır ki, tapança, yəni o yanacaq doldurma pompasının tapança götürüləndə sıfırlanmalıdır ekran. Gözəl humanist addım ki, ölkə başçısı yəni qərar verib ki, sahibkarları yoxlamayaq, amma onlar da sui-istifadə edirlər.